Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Namidan Priyev açıqlamasında bildirib ki, hadisə Qaradağ rayonu Səngəçal qəsəbəsində baş verib. Ölümlə nəticələnən yol nəqliyyat hadisəsi bugün saat 18:09 radələrində baş verib. 90FD955 Dövlət qeydiyyat nişanlı Toyota Prado markalı minik avtomobilinin sürücüsü idarəetməni itirərək piyadanı vurub. Təxminən 30 yaşlı şəxs hadisə yerində vəfat edib deyə Namidan Priyev bildirib. O qeyd edib ki, sürücü daha sonra 3 avtomobilə çırpılıb. Həmin videonu təqdim edirik.